vəkillərlə müqayisədə sosial gəliriniz sizi qane eləyirmi? Xeyr. Nə kimi fərqlər var? Fərqlər çoxdur, hər şey bahalıqdır. Aldığımız pensiya heç nəyə çatmır, ancaq dərmanı. Əvvəkillər yaxşı idi olsun. Əvvəl dərmanlar da ucuz idi. Pulun da dəyəri var, indi pulun dəyəri yoxdur. Mən tam yox. Nə kimi dəyişikliklər, fərqlər var? Düzdür, biraz əmək haqqımız azımız artıb eləyib. Mən özüm müəlliməm. Amma o qədər də yox. Razı deyilik. Gəlmirəm axı, Hemdar xanımam. Bəs ailədə ümumiyyətlə gəlir necə olur? Qanı eləmir. Amma şükür edənlərdən yox. Çünki hər kəsin ruzusunu Allah verəcək inşallah. İşləməyən insanlar, əmək haqqısı aşağı olan, o da mövcuddur. Pensiyası çox aşağı olan, ala bilməyənlər də var. Hiç qanı eləmir xanım valla. 150 manat məsəl üçün pul aldım, 150 manat nə puldur? 1 manat yol pulum da elə mənim. Qanı eləmir, dolanmaq olmur. Bəs əvvəkilərlə müqayisə edirsiniz? Əvvəki yaxşı idi, da, dolanırdıq indi. Hər şey ucuz idi, dolanırdıq. Yenə şükür. Yox, bu indi normaldır, normaldır yaşayır, yəni qanə eləyir. Bəzən anamdan da yəni, yardım götürürəm, yəni, belə də, indi nə alırım, alırım da. Pulun bərəkət xaçlamaqdan asıldı, maaşdan da razıyam, dolanışıq da normaldır, hər şey, nə deyə bilərəm ki. Bəs əvvəlki illər yoxsa? Mən sovet dövrünün. O, sovet dövründə təhsil almışam, oxumuşam, belə qanım. Uzaq ki, gənə deyirəm, büyükünə şükür, hər şey qaydasındadır. Bəs gəlirlər çıxarları əvəz eləyə bilir mi tam şəkildə? Bu, sənin, bilirsən, ailə bir kiçik dövlətdir. İqtisadiyyatını yaxşı qura bilirsənsə, xərcini yaxşı xərcləyə bilirsənsə, olur. Əlavə, məncə, əvvəl dəyəri daha çox idi. Sözsüz ki, daha çox olsa, yəni ki, gəlir nöqtəyi nəzərdən daha yaxşıdır. Başqa nə sual? Bəs sizcə, gəliriniz çıxarını sizi sosial baxıma qani edir indi? İnsan bir növ tələbatları sonsuzdur da, yox qani eləmir. Daha çox olsa daha yaxşı olur.